Cəlilabad rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilinən Cəlilabad şəhər sakini Rəsul Əliyev saxlanıb. Axtarış zamanı onun üzərindən 8 qramdan artıq narkotik vasitə heroin aşkarlanıb. Əməliyyat tədbirlərinin davamı olaraq saxlanan şəxsin yaşadığı evin həyətyanı sahəsinə keçirilən baxış zamanı torpağa basdırılan bir ədəd bağlamada 2 kilogram narkotik vasitə tiryək aşkarlanaraq götürülüb. Faktla bağlı Cəlilabad rayon polis şöbəsində araşdırma aparılır.